Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 2023-cü ilin yanvar-mart aylarında perakende ticaret şəbəkələrinde əhalinin bir nəfəri orta hesabla ayda 427,9 manatlıq, o cümlədən 244,4 manatlıq ərzaq məhsulları, içkilər və tütün məmulatları, 183,5 manatlıq isə qeyri ərzaq malları alıb. Bu barədə Dövlət Statistika Komitəsindən bildirilib. Qeyd edək ki, bu ilin ilk 3 ayı ərzində Azərbaycanda əhali toxuculuq məhsulları, geyim və ayaqqabılara 1 milyard 910 milyon manat, əcazlıq məhsulları və tibbi ləvazimatlar 311,5 milyon manat, avtomobil, benzini və dizel yanacağına 651,7 milyon manat, elektrik malları və mebellərlə isə 581,8 milyon manat xərcləyib.